Sonra gəlir ki tilavatu haqq tilavati və Qur'anı haqqı ilə tilavət etmək. Yəni biz tilavət də deyəndə bax adətən sadəcə mücərrəd oxumaq olaraq başa düşürük, düzdür? Yəni Qur'anı tilavət etmək, yəni Qur'anı oxumaq. Belə deməmi? Əslində nədir? Bucu deyil. Qur'anı tilavət etmək deyəndə gözəl bir şəkildə tilavət etmək deyəndə bir neçə məsələ buraya daxildir. Birincisi gözəl şəkildə oxumaq öz yerində. Gözəl şəkildə Qur'anı oxumaq bu, tilavətə daxildir. Amnecə oxuyursan, tədəbbür edərək, mənalarını düşünərək, dələt etdiyi mənaları anlayaraq bilərək. Bununla da kifayət eləmir. Yox. 3-cü olaraq həmin bu dəlalat etdiyi, Quranun dəlalat etdiyi mənalara əməl etsən. Və bu da əsli tilavət adlanır. Yəni burada deyəndə ki, Quranı haqqı ilə tilavət etmək, deməli biz necə başa düşürük? Gözəl şəkildə oxuyuruq, tədəbbür edirik, mənalarını başa düşürük, anlayırıq və sonra da o gözəl başa düşdüyümüzə nə edirik? Əmel edirik. Bax, əmel edirik. Əmel etmək üçün oxumalıyıq, öyrənməliyik, tədbir etməliyik. Əmel olması nədir? O oxuduğumuz bizim əleyhimizə olur. Necə ki, hədisdə də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buru ki, Quran ya sənin lehinə, ya da sənin əleyhinə hüccət olacaq. Yəni Quran hüccətdir. Sən Quranı oxuyursan, başa düşürsən, əməl etdin gözəl bir şəkildə elhamdullah. Sənin Quran lehinə hüccət olacaq və sənin qurtuluşuna səbəbdir bu. Düzdür? Dünya və axirat xoşbəxtliklə zəhət. Amma yox, oxudun, öyrəndin, mənalarını da başa düşsən, amma mən eləmirsən. Deyilə və sadəcə adi kitab oxuyan kimi oxuyub keçirsən, sanki sənə aid deyil. Sən məlumat yığırsan sadəcə. Amma əməldə yoxdur. Bu nədir? Artıq sənin əleyhinə və hüccətdir. Allah qorusun, yəni bu hala düşməkdən. Bu həqiqətən nədir? nüsbətin ən şiddətli halı budur ki, insana Allah Quran oxumağı müvəffəq eləyir, onu o Quranın hətta mənalarını da başa amane edir, buna əməl etmir. Allah Subhanahu Taala bizləri Qurana əməl edənlərdən etsin. Və ə, tilavət də qardaşlar, əslində lüğətdə də nədir? Müəyyən bir yolu izləmək mənası. Necə ki, Şəms surəsi 2-ci ayədə bax Allah Azərbaycan dilə buyurur ki, "Wal qamari idha talaha." And olsun ondan sonra zühur edən aya. Yəni onun ardınca gələn aya. Tələhə deyir. Tilavət kökü burdadır. Yəni tələhə onun ardınca gələn. Yəni tilavət də deyəndə biz necə başa düşürük? Yəni sən oxuyursan, onun ardınca gələn mənaları tədəbbür edirsən və əməl edirsən. Yəni ardında nəsə gəlməlidir. Tilavət edirsən, yəni o Qurana əməl edirsən. Oxuyursan, əməl edirsən. Məsələn, bax bu gün bir insan Quranı götürür baştan ayağa oxuyur, əzbərləyir, amma əməlində bu Quranın heç bir şeyə yoxdur. Quran baştan ayağa təvhidə dəvət eləyir, insan baştan ayağa şirkin içərisindədir. Quran yaxşılıq etməyə əmr eləyir, insan pisliklərin içərisindədir. Quran oğurluğu qadağan eləyir, bu oğurluq eləyir. Zinanı qadağan eləyir, bu zina eləyir. Quran namaz qılmağa əmr eləyir, bu namaz qılmır. Oruç tutmağa əmr eləyir, bu oruç tutmur. Bu insana bu oxuduğu Quranın bir faydası var? Yox. Bu insan Qur'anın əhli hesab olunur? Yox. Qur'anı sahiblənmiş olur? Yox. Yəni ki, onun sözünün iddiasının nəsa bir e, əhəmiyyəti var, yox? Həqiqi Qur'an əhli olmaq istəyirsənsə, Qur'ana əməl edən olmalısan. Yəni mürəccəz olaraq Qur'anı oxumaq və ya hiss etmək Qur'an əhli olmağa kifayət deyil. Qur'an əhli olmaq üçün nədir? Qur'ana əməl etmək vacibdir.